Əziz dostlar, bugün sizinlə yeni bir şeirimi bölüşmək istəyirəm. Onda qeyd edim ki, bu şeiri 8 Mart Beynəlxalq Qadınlar Bayramı günü ərəfəsində yazmışam. Heç özüm də bilməzdim ki, eyni zaman kəsiyində qadınlara, xanımlara dair 3 şeiri yazaram. Yəqin İlahidən məsləhət belə imiş ki, yazdım. Şeirlərin ikisi, yəni qadınsız dünyanın ruhu sıxılar və Cəmli Cəmsizdən adlı şeirlərimi sosial şəbəkələrdə paylaşım etmişik və siz də bir izləyici olaraq, dinləyici olaraq dinləmişsiniz. Buna görə də sizə öz dərin təşəkkürümü bildirirəm. Bugün isə sizinlə özümə ithaf etdiyim şeiri, yəni mən nazlı yazarın arzu duyğularını özündə əks etdirən Ömür kitabında Nə hördün qadın adlı şeirimi sizinlə bölüşmək istəyirəm. Bir Jurnalistlər Birliyinin, Turan Yazarlar Birliyinin üzvü, şəhid ailələri, əlillər və müharibə veteranlarının müdafiəsi İctimai Birliyinin İnsan Resursları Şöbəsinin müdiri, Qızıl Qələm mükafatı laureatlı, vətənpərvər şair, nazlı yazar olaraq. Ömür kitabında Nə hördün qadın adlı şeirim. Sən ey talihsizim, sən ey talihsizim, nigaran qadın, boğur səni dünya, güzaran qadın, 3-5 günlük dünya, yalancı imiş, sənlik deyil zaman, bu dövran, qadın. Ən gözəl geyimim, abrım, arımdır. Pətək-tək qəfəsdə, ballı arımdır. Deyib hər yanda sən, İsmət gözlədin. İsmətsiz, keyf çəkir. Günün tarımdır. Daraqda tellərin üzülüb gedir. Gözünün yaşları süzülüb gedir. Hər günə ümidlə baxan ey qadın, sıralı günlərin düzülüb gedir. Gül dərmək istədin, gül dərmək istədin, gülü dərdin mi? Kül dərdin, kül dərdin dedilər, dərdin dərddir mi? Etibarsız dünya səni sıxanda, bu quyu dərindir, bu quyu dərindir, dərin, bildin mi? Nəyi istəyirdin? Nəyi istəyirdin? Nə gördüm qadın? Nazlı yazardı mı adın, ey qadın? Kitabın bir evin olsun istədin. Ömür kitabında nə hördün qadın? Hördün mü işıqlı geniş evini? Gördün mü?
Gördüm içinde gülüş körpenin, gemli gözlerinde, gemli gözlerinde dünya yaşadım. Yoxuşlu dünyanın eniş evini, yoxuşlu dünyanın eniş evini